çox çarpışdı. Vuruşdun. Haqq ədalət uğrunda. Zəfərə yaxın oldu. Fatih olub durur. Uşağımız azad oldu. Ata, ruhun şad oldu. O sözü çatdıranda dilim bayram eylədi. Sözüm elə güllədi. Düşmən başına dəydi. Uşağımız azad oldu. Ata, ruhun şad oldu. Mane olanmazlar. Orada duranmazlar. Qazdıqları quyuda özləri də azlar. Uşağımız azad oldu. Ata, ruhun şad oldu. Dünyanın azərləri yığıbdır ərənləri. Dönürlər uşağımıza. Qeyd edirlər. Uşağımız azad oldu. Ata, ruhun şad oldu. Bu gözəl zəfər ilə bildirdik ki, ölməyin. Bu yurdun ərənləri yad və albertləri. Uşağımız azad oldu. Xocaldan sonra biz axır çatdıq Şuşaya. Mənfur düşməni qovduq biz bu biri dünyadan. Düz, o biri dünyadan. Uşağımız azad oldu. Ata, ruhun şad oldu. Ata, ruhun şad oldu.